Salam, hər vaxtınız xeyir. İctimai televiziyanın efirində Bol İdman vaxtıdır. Bildiyiniz kimi, ötən həftə sonu ölkəmiz mötəbər bir yarışa ev sahibliyi etdi. Artıq 4-cü dəfə Formula 1 üzrə yarış keçirildi ölkəmizdə və bu dəfə Sokar Azərbaycan Grand Prix'si adı altında keçirildi və kifayət qədər maraqlı, gərgin, adrenalin dolanlar yaşadıq və elə sözsüz kimi verilişimizin də ilk hissəsində əsas müzakirə mövzusu təbii ki Formula 1 olacaq. Qonaqlarımız elə İTV-nin əməkdaşı Elnur Əliyevdir, hansı ki yarış boyunca yaxından izlədi mərhələnin gedişatını və bir neçə dəfə canlı bağlantılarda yarışla bağlı son məlumatları çatdırdı. Digər qonağımız isə Macarıstanlı Formula 1 mütəxəssisi, həmçinin bizim jurnalist həmkarımız Karoy Meheşdir. Salamlayırıq sizdə, welcome. Və daha bir qonağımız əcnəbi marşal Böyük Britaniyanı təmsil edir, Gil Williams. Sizə salamlayırıq, xoş gəlmisiniz, welcome to your program. Və fikrimcə başlaya bilərik, tərcümə işlərində Elnur bizə kömək edəcək. İstərdim elə ilk sualımızı qonaqlarımıza ünvanlayaq. Elə istərdim ilk sualı Karoy Meheşə ünvanlayaq. Yarış ümumilikdə sizə necə təəssürat bağışladı? Ötən ilki illərlə müqayisədə bu dəfə daha gərgin keçdi və yaxud da bir qədər ötənlərlə müqayisədə? In Azerbaijan Grand Prix and with the comparison with the last year. Gərginliyi baxımından. It's a great venue, so I like city circuits, and it's quite different to the other one what I visited already in Monte Carlo. Of course, Monte Carlo has its tradition, but now Baku has already its tradition, being a very exciting race. Perhaps this year it was not so exciting in terms of accidents or collisions and everything, which is not bad. But everybody expected, as also the slogan of the race was Street Fighters. Yeah. Possibly it was created after the races of 17 and 18, when so many accidents and incidents happened, which made Formula 1 race always very vivid. But this time maybe the drivers felt themselves that they should be a little bit cautious, lift a little bit at certain corners, and this is why it resulted a very smooth, very elegant race. Əlbəttə ki, şəhər treki, şəhər halqasında keçirilən yarışlar çox maraqlı və həyəcanlı olur və mən Monte Carlo Grand Prix'si ilə müqayisə etmək istərdim Bakı şəhər halqasını. Əlbəttə ki, Monte Carlo'nun da öz belə deyək adəti var, amma Bakı şəhər halqasında keçirilən Azərbaycan Grand Prix'si də artıq Formula 1 təqvimində öz adəti ilə, özünə məxsus xüsusiyyətləri ilə artıq yer alıb və təbii ki, ötən illə müqayisədə bu il sürücülər daha ehtiyatlı mübarizə apardılar və onlar artıq ötənlərlə müqayisədə baş verən çoxlu sayda qəzalar, ötmələr, bəli, artıq daha təcrübəlidirlər. Bu səbəbdən də biz bu dəfə həmin o, belə deyək, daha az qəzalar izlədik. Demək olar ki, bir-iki qəza istisna olmaqla yarış daha hamar keçdi. Xüsusilə də döngələrdə sürücülər daha ehtiyatlı, artıq tanıyırlar Bakı şəhər trekini. Buna baxmayaraq, şəhər halqasında keçirilən yarışlar hər zaman həyəcanlı olur və bu dəfə də Azərbaycan Grand Prix'si istisna olmadı. Cilə sual vermək istəyərdim. Biz bilirik ki, məhz onun olduğu sektorda elə qəzalardan söz düşmüşkən qəza baş verdi, Leclerc qəzaya uğradı. Bu epizodla bağlı şərh verməsini istərdim. As you belong to the sector, with the participation of Leclerc, the crash occurred, and what can you say about this crash, about the dangerous, lane, the narrow road of the track? Yeah, well, no doubt it's the most interesting corner probably in the whole Formula 1 calendar in the year, and they've made it more interesting this year because they altered the curbing from last year, so it's wider essentially, which meant that the drivers can take more of a straight line into the corner, which actually caused both the accidents that we had in qualifying on Saturday. So yeah, it's a very interesting corner to watch and to work. Əlbəttə ki, həmin o döngə şəhər trekinin ən təhlükəli və ən maraqlı döngəsidir. Bundan əvvəllərdə Azərbaycan Grand Prix'sində sürücülər çox ciddi çətinliklər çəkirdilər və bu döngə, iti döngə deyək də həmin döngəyə, o döngəni artıq reallaşdırdıqda Leclerc'in də iştirakı ilə təsnifat mərhələsində həmin qəza baş verdi və bariyerə çırpıldı. Təbii ki, onu görmək və o qəzanı görmək belə maraqlı bir hal alındı.
Karoy Mehişə növbət sualı ünvanlamaq istəyərdim. Bir ekspert kimi biz bilirik ki, Macarıstan telekanallarında kifayət qədər maraqlı fikirləri olur. Üstəlik kitabı da var Formula 1 haqqında, kifayət qədər kitabları da var. Azərbaycan Grand Prix'si artıq 4-cü ildir keçirilir və şəhər trekidir. Formula 1-də uzun müddətli olmaq perspektivinə necə baxır və ümumiyyətlə Azərbaycan Grand Prix'sinin özəlliyi nədir digər mərhələlərlə müqayisə etsək? Onun baxış bucağı maraqlıdır. As you represent both Hungarian broadcaster and journalist, and you wrote a lot of books dedicated to Formula 1 and drivers, and it's very interesting to know your opinions about the Azerbaijan Grand Prix, the perspective of this Grand Prix in the Formula 1 calendar, and which is the decisive and more specific facts of Azerbaijan Grand Prix among the other Grand Prix of this season. Well, I think it is already proven that the Azerbaijan Grand Prix deserved its place in the calendar, so I think it's quite a popular event also among the drivers, and as I see during the weekend also the fans came not only from the local people, but when we flew from Hungary on Friday, it was this flight and possibly also others full of with fans, so already with Ferrari and Mercedes and Red Bull caps and gear. So it's a place where was to come. It's a special place because also the places in Europe has of course great heritage, Monza, German tracks or Silverstone, but people always need something new, and Azerbaijan Grand Prix Baku, the city itself, is such a magnet which gives people a lot of not only the race itself, but to see around, and the fan zone was great. As I saw, there were many spectacle, many entertaining programs. Even we found Hungarian artists here. So I think it has a future, and hopefully the races will prove from year to year it is worth to come to here. Əlbəttə ki, Azərbaycan Grand Prix'si, Formula 1 Azərbaycan Grand Prix'si Formula 1 təqvimində yer almağa layiqdir. Bu artıq neçə ildir sübut olunub və Azərbaycan Grand Prix'si ildən ilə daha böyük marağa səbəb olur. Hətta Macaristandan gələrkən istər Ferrari, istər Mercedes, istərsə Red Bull komandı azarkeşləri hava limanlarından artıq Bakıya doğru istiqamət alırdılar. Bu onu göstərir ki, Azərbaycan Grand Prix'sinə maraq çox böyükdür. Sanki maqnit kimi özünə cəlb edir azarkeşləri. Həmçinin mübarizə ilə yanaşı əyləncəli proqramlar təşkil olunmuşdu. Hətta Macar təmsilçiləri də deməli bu əyləncəli proqramlarda iştirak edirdilər, təmsil olunurdular. Bu səbəbdən ildən ilə Azərbaycan Grand Prix'sinin daha da böyük marağın daha da artmasına səbəb olacaq və növbəti illərdə də təbii ki, istər azarkeşlər olsun, istər sürücülər arasında da, tək azarkeşlər yox, sürücülər arasında da Azərbaycan Grand Prix'si haqqında çox müsbət, çox maraqlı fikirlər var, hansı ki, bu mübarizədən onlar üçün daha həyəcana, böyük adrenalinə səbəb olur. Və mənə maraqlıdır, Jill Britaniyanı təmsil edən bir marşal idi və bu həqiqətən də biz dəfələrlə marşallar bizim qonağımız olublar. Elə marşalların, baş marşallardan, rəhbər marşallardan bir Ələfsət Heydərov da qeyd edib ki, kifayət qədər xarici marşal axını var. Hətta 600 əcnəbi vətəndaş arasında aydın məsələdir ki, müəyyən bir limit var. 100 nəfərdir seçmə imkanları olub, amma müraciətlərin sayının 600-ü keçməsi bu artıq əcnəbi vətəndaşlarının bizim yaşa nə qədər maraq, önəm verməsinin göstəricisidir. Mənə maraqlıdır, Jill artıq neçənci dəfədir bizim yarışda iştirak edir və ümumiyyətlə Britaniyada Azərbaycan Grand Prix'si haqqında hansı fikirlər səsləndirirlər? As you are from Great Britain, we know that more than 600 people were registered as a marshal to function in Azerbaijan Grand Prix, but of course there was a limit and 100 persons were selected among 600 people. And how the impressions in Great Britain about the Azerbaijan Grand Prix? Well, I think over the last, I've been coming here for 4 years. Sorry, and it's your first visit, or have you ever been to Baku? Yeah, so I came to the inaugural Grand Prix in 2016 as a marshal, and I loved the people and the city
and the track and everything that is going on with what you're doing with Formula One. And so I came back in 2017 and 2018 and 2019, and I know a lot of my fellow marshals in Great Britain also want to now come and partake in what essentially each year is a Formula One that goes down in history. I mean, last year it was voted the best race on the whole calendar. And, you know, whilst we didn't have many incidents, I don't think any incidents this year, certainly from my point of view, working Sector 8 on qualifying, we had an exceptional day. I think you've got something definitely that will be successful now and for the future. Mən artıq 2016-cı ildən etibarən, hansı ki ilk dəfə olaraq Bakı şəhər trekində Formula 1 yarışları keçirildi. O vaxtdan etibarən həm 2016, 2017, 2018-ci illərdə də marşal kimi fəaliyyət göstərmişəm və mən xatırlayıram ki, Britaniyadan digər marşallarda, deməli, gənc marşallarda istəyirdilər ki, Bakı şəhər trekində fəaliyyət göstərsinlər, onlar müraciət etsinlər. Həqiqətən də böyük maraq var idi və təbii ki, şəhər treki çox gözəldir və burada çox böyük təəssüratlara malikəm. Hər şeyi çox bəyəndim və əlbəttə ki, ötən illərdə daha çox qəzalar, maraqlı belə deyək, yürüyüş zamanı hadisələr baş verirdi və ötən il Azərbaycan Grand Prixi Formula 1 üzrə dünya çempionatının ən yaxşı, maraqlı Grand Prixi mərhələ yarışı kimi xüsusilə qeyd olundu. Bu ildə düzdür, qəzalar o qədər çox olmadı. Yalnız 8-ci döngədə Leclerc'in iştirakı ilə baş verən həmin qəza, amma bu daha da yarışı maraqlı edir və Azərbaycan Grand Prixi Formula 1 təqvimində həqiqətən də çox maraqlı və özünə məxsus bir yer tutur. Və bir məqama toxunmaq istərdim. Sərbəst yürüyüşlər vaxtı Williams'ın pilotu John Russell'ın bolidi ilə bağlı hadisə baş verdi. Yəni bu hadisə mən araşdırdım. Əslində Monaco Grand Prix'sində də, Singapur Grand Prix'sində də buna oxşar hadisələr baş verib və elə Bakı şəhər halqası da açıqlama yaydı və bildirdi ki, bu sərbəst yürüyüşlər məhz bunun üçündür ki, bu cür halların qarşısı vaxtında alınsın ki, yarış vaxtı heç bir problem özə çıxmasın. Yəni bununla bağlı istərdim fikirlərinizi bilim. Biz bildiyim, mən araşdırdığım qədər, yəni həqiqətən təzyiq çox yüksək olur və məhz bu təzyiq səbəbindən lüklarda problem yaranır. Nə qədər möhkəm bərk edilsə də təzyiq böyük olduğundan bəzən olur ki, tab gətirmirlər. Bununla bir ekspert olaraq onun bu məsələ ilə bağlı ətraflı izahını bilmək olardı. The crash of George Russell from Williams team moving over the surface and trains problem, and how to say it, to analyze before such a kind of accidents occurred previously, and as an expert in 2016 in Monaco Grand Prix, Singapore Grand Prix, also such a kind of accidents in the city track. As an expert, how do you think about it, and what are your opinions regarding such a kind of accidents? Well, it can happen because you cannot prepare 100%. These accidents already happened, as you said, in Malaysia, also Monte Carlo. Of course, in a city circuit, when many drains are, I read somewhere that it was more than 350, which after the incident they have to check again and they have to be safe about this. But anything can happen. So I remember also races when animals run over the track, and you cannot avoid this because in an Asian country like Malaysia, when gepards are also kind of animal, or in Canada many birds are always on the track. So these are incidents. Cats, dogs, or anything, or even mad priests like Silverstone a few years ago who invaded the track. So of course the organizers have to be prepared almost 99.9%, but this 0.1% is unavoidable. Mənim fikrimcə, üzrən bu ifadə, Formula 1 məsələ
ən gözlənilməzliklərlə də həm də gözəldir. Yəni bu yarışın fərqləndirən odur idman növünü. For about the unexpected cases occurred. That's why Formula 1 is more interesting than other race. Yeah, of course, but you always expect this unexpected things from the drivers of the cars, and not certainly from drains or animals or anything else. But it also makes races to remember. So, in a sense, it also makes history. Əlbəttə ki, şəhər trekində bu cür hallar baş verə bilər. Bu normaldır, çünki bu şəhər trekidir. Burada şəhər daxilində yəni əhali yaşayır və bu cür hadisələr baş verir. Təşkilatçılar da bu cür hadisələrin qarşısını almaq üçün nə qədər hazır olsalar da, 90%, 99% hazır olsalar da, həmin o 1%-də hansı hadisə baş verir. Sizin qeyd etdiyiniz kimi Malayziya Grand Prix olsun, istər Monte Carlo'da olsun, bu cür hadisələr baş verir. Hətta Asiya ölkələrində keçirilən, bəli, Asiya ölkələrində keçirilən Grand Prix'lərdə hətta leopardda trekə çıxır, quşlar uça bilər. Yəni bu cür şəhər halqalarında və təbii ki, təbii şəraitə malik, özünə məxsus təbii şəraitə malik olan ölkələrdə keçirilən yarışlar zamanı trekə bu cür gözlənilməz hallar baş verə bilər və məhz bu cür hadisələrə görə elə yarışlar həm də belə deyək, yadda qalır. Məhz bu cür hadisələrə görə xatırlanır. Bu normal bir şeydir. Burada qeyri-adi bir şey yoxdur və qeyd etdiyimiz kimi əvvəlki yarışlarda da bu cür hallar baş verib. Gilin fikirləri maraqlıdır. Marshall olaraq bu dəfəki yarış onun üçün nə ilə yadda qaldı? Əlamətlər oldu. Yeah, as a marshal, what mainly you will remember this time Azerbaijan Grand Prix? What's the most interesting and remarkable moment? I think for me, the two accidents we had in qualifying were big accidents. You know, they were unexpected, they happened quickly. We were expecting an incident, but not to the level at which we got. And as track marshals, we had to go onto the track and clear the track and make it safe. We had flag marshals that were indicating to the drivers what they needed to know. We had the recovery personnel that came and had to lift the car out of the way. And then we had the track safety team that had to repair the barriers. And it was really great that we had maybe 25 people on track and everybody was working together. I've never seen anything so coordinated for such a big group of people. You know, we all worked together, we watched each other, we helped each other. And, you know, some people didn't speak English, I don't speak Azeri, but yet everybody was working. And I think that for me is what international marshalling is all about, is people who love the sport, and when accidents happen we all pull together to clear the track, to make it safe, to allow the racing to carry on. So I think teamwork really is going to be the big thing that I'll take away. I thoroughly enjoyed my time here this weekend and every year, which is why I keep coming back. Əlbəttə ki, bizim qeyd etdiyimiz kimi təsnifat mərhələsində 2 qəza baş verdi, böyük qəza idi. Biz olduğumuz döngədə, biz fəaliyyət göstərdiyimiz trekin hissəsində və həmin andaca biz 25 nəfərdən ibarət həm bayraq marşalı, həm deməli treki təmizləmək üçün heyət deməli trekə gəldi və tez bir zamanda trek təmizlənməli idi. Arxaca gələn maşınların deməli bu hadisədən ziyan görməməsi üçün bayraq marşalı işarə edir ki, yəni belə bir qəza baş verib, arxadan gələn yəni ehtiyatı əldən verməsin və əlbəttə ki, mən Britaniyalıyam, digər Azərbaycanlıdır. Bizi birləşdirən əlbəttə ki, komanda işidir və bizi birləşdirən idmana olan sevgidir ki, biz bu komanda şəklində bu qəza hadisələrinin qarşısını alırıq. Mənim üçün ən yadda qalan anda budur ki, biz komanda şəklində çalışaraq, işləyərək bəli bu cür halların qarşısını alır və bu mənim üçün doğrudan da çox böyük təəssüratlar və unudulmaz anlarla yadda qaldı. Və Karoy'dan daha bir sual ünvanlamaq istərdim. Təsnifat mərhələsində olduğu kimi final mərhələsində də yəni sıralama dəyişmədi. Bir qədər arxa sıralarda ötmə əməliyyatlarına biz şahidlik etdik. Yəni Önür özün də yəni şahid oldum buna. Yəni
bu nə ilə bağlıdır? Bottas sanki bu dəfə daha hazırlıqlı gəlmişdi və hətta son ana kimi Hamiltona imkan yaratmadı onu ötmək üçün. Yəni bu baxımdan cari mövsüm və ümumiyyətlə cari mövsümü necə dəyərləndirir? Bu mövsümün çempionu kimi görür? Yes, during the Azerbaijan Grand Prix, we observed that Mercedes team, Valtteri Bottas and Lewis Hamilton, during the qualification races, gained the pole position and second place. And how do you think? And also in the final race, we observed that now any change happened. Valtteri Bottas seen such as well prepared for Azerbaijan Grand Prix. And how do you think? How do you appreciate this season, the current season, which driver had more the chances to win this season? Well, it is quite a surprise for everybody that how Mercedes performing this year. So 4 Grand Prix, 4 double wins. So after the winter tests, what were carried out in Barcelona, it seemed to be Ferrari has a very good car, and they were quite quick in the winter. But it's one thing to be quick in the test, and the other thing is to win a race, and they failed so far. And it's a problem for them, of course. And Mercedes simply got it perfect, everything. So, and Bottas has changed a lot during the winter. He promised it. Nobody thought it is serious because, well, last year for him was rather bad, and also team principal Toto Wolff said that in this year he must show something special to stay in his position with Mercedes. But now they are, after 4 races, 2 wins for him, 2 wins for Hamilton, and Bottas leads by only 1 point, of course, but still leading the championship. And it shows that it could be, if it doesn't change a lot in the favor of Ferrari, then it will be a house fight between the 2 Mercedes guys in this season. And the big question is, how will Lewis Hamilton react to his new challenger, Valtteri Bottas, because we already had the situation a few years ago when Nico Rosberg was his teammate, and it brought some quarrels and some incidents, and it could make the championship very interesting when Ferrari doesn't deliver. But it is a question of the next races. Əlbəttə ki, biz gördük ki, test sürüşlərində düzdür Ferrari komandasının pilotları, istər Sebastian Vettel olsun, istər Charles Leclerc olsun, daha sürətli idi. Amma test sürüşlərində qeydə alınan nəticələr başqa, təsnifatda başqa və final mərhələsində başqa, final yürüşündə başqadır. Və Mercedes komandası doğrudan da cari mövsümdə çox inamlı və uğurlu çıxışla yadda qalıblar. 4 mərhələ yekunlaşdı. İkisini Valtteri Bottas qazanıb, ikisini isə Lewis Hamilton qazanıb. Belə deyək, hərəsi belə dubl ediblər cari mövsümdə. Ferrari üçün doğrudan da çətin olacaq. Çünki Sebastian Vettel'in tək başına, belə deyək, Charles Leclerc'in dəstəyi olmadan Mercedes komandasının pilotları arasında hansısa bir geri dönüş etməyə, hansısa bir başqa bir dəyişiklik etməyə imza atmaq çox çətin olacaq. Amma çox maraqlıdır ki, Lewis Hamilton'ın artıq Valtteri Bottas ötən il o qədər də inamlı çıxış etmirdi və uğursuzluğa düçar olmuşdu. Amma bu mövsüm doğrudan da çox yaxşı formadadır. Çox maraqlıdır ki, bu təbii ki, gələcək üçün bir sualdır. Lewis Hamilton üçün Valtteri Bottas artıq necə bir komanda yollaşdı? Artıq onun əsas rəqibidir və biz sürücülərin turnir cədvəlinə nəzər yetirsək, Bottas liderdir və bir xal Lewis Hamilton'ı qabaqlayır və ona qarşı münasibət necə olacaq? Çünki Mercedes komandasının ötən illərdə komanda yoldaşı Nico Rosberg, hansı ki, ilk mərhələdə Azərbaycan Grand Prix'sinin qalibi olmuşdu. Onun arasında bəzi insidentlər baş vermişdi, xoşagəlməz hallar baş vermişdi. Bottas gəldi, Lewis Hamilton'ın işləri qaydasında gedirdi, amma artıq Bottas'ın belə deyək, sıçrayışı Hamilton özü üçün də bir rəqib artıq formalaşıb və onun münasibəti necə olacaq? Doğrudan çox maraqlıdır. Gələcək yarışlarda, bundan sonra artıq Barcelona Grand Prix'si İspanyada keçirilən Grand Prix olacaq. Orada necə çıxış edəcəklər? Amma istənilən halda Mercedes komandasının bu cür çıxışı çoxları üçün gözlənilməz bir hal deyil. Mercedes komandası bu dəfə də əsas favoritdir və həmçinin onun pilotları. Və bu dəfə Bakıda həmçinin Formula 2 yarışı da keçirildi və Formula 2-də Michael Schumacher'in oğlu Ralf Schumacher də iştirak edirdi.
hər halda cənab Karo daha yaxşı baxdı, analiz, təhlil apara bilər. Gələcəkdə bizim Formula 1 yarışında görmə ehtimalımız nə qədərdir Schumacherin oğlunu? Yəni ümumiyyətlə onun haqqında fikirləri necədir? Yəni onun böyük bir gələcək gözləyirmi? Besides the Formula 1, Baku also hosts Formula 2 races, and we know that the son of Michael Schumacher also participated in this race. And as an expert, it's very interesting to know your opinions about Michael Schumacher to forward to the Formula 1 and the perspective and the future, his future in the Formula 1. Well, he has a very good position to become one day a Formula 1 driver, but of course also with this name Schumacher he must have results, so it is the best entrance into Formula 1 to win as many races in the lower formulas as possible. Last year we saw him winning the F3 championship with a very weak first half of the season, and he was particularly strong in the second half of the season, which earned him the championship, and now he is in F2. The beginning of the season wasn't very shiny for him, but it is a new category for him, so we shall see. If he delivers again like last year, he already had a chance to drive a Formula 1 Ferrari in the test in Bahrain. He also will have free practice in German Grand Prix, so everything is ready for him. The background is ready. He is a member of the Ferrari Young Driver Academy like Leclerc was. So with this name is a privilege to be a racing driver, but also a very big, heavy shoulders with him, because everybody expects him to be like his father was, and it's not easy. Əlbəttə ki, Schumacher soyadı çox məsuliyyətli və Michael Schumacherin əfsanəvi Formula 1 sürücüsü olduğunu hər kəs bilir və o soyadı daşımaq doğrudan da çox məsuliyyətlidir. Əlbəttə ki, oğul Schumacher Formula 3-də çempion oldu ötən mövsüm və Formula 2-də yarışmaq hüququ qazandı. Bu mövsüm Formula 2-də onun çıxışları o qədər də belə parlaq deyil, amma ki o istər Almanya Grand Prix öncəsi, istərsə də Bəhreyndə Formula 1 Grand Prix öncəsi trekdə artıq test sürüşlərində iştirak edib. Belə deyə hər şey hazırdır onun Formula 1-də çıxış etməsi üçün. Misal üçün Charles Leclerc'i misal gətirə bilərəm. O Ferrari Akademiyasından gəlib və artıq Formula 2-dən Formula 1-də çıxış edir. Bu səbəbdən də oğul Schumacherin Formula 1-də çıxış etməsi üçün heç bir problem görmürəm. O istənilən an deməli Formula 1-də də öz çıxışını davam etdirə bilər. Sadəcə olaraq bir məsələ var ki, o gərək o soyadı doğrultmalıdır. Bu böyük bir məsuliyyətdir, o parlaq nəticələr qazanmalıdır. Amma ki, Formula 1 yarışlarında oğul Schumacheri yaxın gələcəkdə görmək mümkün olacaq. Və Cılı növbət salayım almaq istəyərdim. Xanım Cılın bu 4 mövsüm ərzində ümumiyyətlə biz bilirik ki, marşalların bir çox maraqlı əhvalatları olur yarışla bağlı. Onun başına gələn ən maraqlı əhvalat hansıdır? Əgər mümkünsə bu əhvalatı bölüşərdi bizimlə. At the Marshall, we know that you met some interesting moments, some interesting cases in Azerbaijan Grand Prix. Either was any case, such of kind of cases you faced in Azerbaijan, interesting moments? Well, the first year in 2016, I was on sector 19, and Nico Rosberg pulled up with me with a gearbox problem, which I wasn't expecting, and I do remember that situation very vividly because the sector is quite flat, and I just remember seeing this camera on the top of the car driving really slowly, and I couldn't see which car it was, and it just came into the opening and stopped in front of me. And you know, he was one of the, well, at that time, one of the most famous drivers, and I was like, Nico Rosberg has stopped, he's come to see me. So for a brief moment I was a bit starstruck, but then your martial instinct just takes over. The same on Saturday with the qualifying. You don't really think about the fact that you're on worldwide TV and everybody's watching
and you're dealing with superstars, you just get on and do your job. But those are the two incidents in qualifying and Nico Rosberg, the 2 middle years I had. We had very quiet Formula 1 years. We had lots of activity for Formula 2. So I think Saturday qualifying is probably my biggest memory that I'll take home from this year. Əlbəttə ki, az öncə qeyd etdiyim kimi təsnifat mərhələsində baş verən qəzaları, mənim olduğum nöqtədə baş verən qəzaları qeyd etdim. Bu mənim üçün unudulmaz anlardır. Həmçinin 2016-cı ildə ilk dəfə başda keçirilən Grand Prix zamanı o zaman Mercedes komandasının sürücüsü, ulduz sürücüsü Nico Rosberg mənim olduğum 19-cu deməli mövqedən tədricən gəldi və dayandı. Mən hətta zarafat yana belə qaldım ki, Rosberg mənə görə dayandı və mən onu gördüm. Belə bir hal baş verdi. Əlbəttə ki, bizim üçün çox maraqlıdır və unudulmaz olur. Formula 1-in ulduzları ilə ulduzlarını yaxından görmək, onlarla ünsiyyətdə olmaq, onları yaxından izləmək. Əlbəttə ki, bütün bu anlar mənim üçün unudulmaz anlardır. Teşekkür ederim. Thank you very much. Və bildirmək istərdim ki, hazırda biz qısa fasiləyə ayrılacaq və ardınca bildiyiniz kimi ötən həftə sonu Azərbaycan çempionatına maraqlı oyunlar getdi və bu oyunlarla bağlı süjeti izləyəcək. Ardınca isə futbol jurnalistləri qonağımız olacaq və onlarla çempionatın gedişatını müzakirə edəcək. Odur ki, bizdən ayrılmayın. Premier Liqanın 26-cı turunda çempionatın lideri Qarabağ Zirənin qonaq oldu. Görüşdə hesab 21-ci dəqiqədə açıldı. Dani Quintana'nın zərbəsindən sonra qapıcı Abdullah Seyid Əhmədov kobud səhvə yol verdi. 0-1. Cəmi 7 dəqiqə sonra Qurban Qurbanovun yetirmələri üstünlüyünü bir qədər də möhkəmləndirdi. Qurulan hücumun yekununda Filip Ozoviç gözəl toxunuşla topu tora göndərdi. İlk hissə Ağdam təmsilçisinin 2 topluq üstünlüyü ilə yekunlaşdı. Maçın 79-cu dəqiqəsində Zirə növbətdə və oyuna mərkəzdən başlamaq məcburiyyətində qaldı. Mahir Mədətov rəqib müdafiəçilərin əhatəsindən məharətlə çıxaraq çərçivəyə zərbə endirdi. Bu epizodda qapıcı topa toxunsa da qola mane ola bilmədi. Bu həm də oyunda vurulan son qol oldu. Beləliklə Qarabağ səfərdə Zirə üzərində 3-0 hesablı inamlı qələbə qazandı. Qarabağın ən yaxın izləyicisi olan Neftçi Sumqayıtı qəbul edirdi. Görüşün 8-ci dəqiqəsində yerinə yetirilən kün zərbəsindən sonra Ruslan Abuşov topu boş qapıya göndərməkdə çətinlik çəkmədi. Ancaq çempionatın outsideri sonraki dəqiqələrdə dönüş yaratmağı bacardı. Əvvəlcə 31-ci dəqiqədə Əmir Ağayev hesaba tarazlıq gətirdi 1-1. Fasilə ərəfəsində isə Sumqayıt hesabda irəli çıxdı. Bu dəfə Ülvi İskəndərovun qarşısını almaq mümkün olmadı. Maçın 72-ci dəqiqəsində Ağqaralar azarkeşlərini ümidləndirdilər. Qapçı Mehdi Cənnətovun qaytardığı topu Baqali Dabo təkrar zərbə ilə tora göndərdi 2-2. Lakin 5 dəqiqə sonra bu ümidlər dəfn olundu. Murad Xaçayevin zərbəsinin qarşısını qapçı Səlahət Ağayev ala bilmədi. Beləliklə Neftçi 2-3 hesabı ilə məğlub olaraq çempionluq yolunda ağır zərbə aldı. Qurban topu qəbul edir və sanki müdafiə xəttidir. Buyurun, xoş gəlmişsiniz çox rahat bir şəkildə. 26-cı turun digər oyunu Asko Arenada Səbail və Qəbələ arasında keçirildi. Görüş bürünc medalçının müəyyən edilməsi baxımından mühüm əhəmiyyət kəsb edirdi. Qarşılaşmada hesab 19-cu dəqiqədə açıldı. Fəhmi Muradbəyli rəqib müdafiəçilərdən yayınaraq topu Anar Nəzirovun qoruduğu qapıdan keçirdi 1-0. Cəmi 5 dəqiqə sonra Aftan Dilacevin yetirmələri üstünlüyünü bir qədər də artırdı. Qapı qarşısında yaranmış qarşılığın yekununda top Ağabala Ramazanovun qarşısına düşdü. O isə cərimə meydançasının xətti üzərindən çərçivəni dəqiq nişan aldı. Anar Nəzirov bu dəfə də xilaskar funksiyasını yerinə yetirə bilmədi. Ancaq Qəbələ də asan təslim olmaq niyyətində deyildi. 41-ci dəqiqədə buraxılan qollardan birinin əvəzini çıxmaq mümkün oldu. Bəhlul Mustafazadə bir qədər öncə Aleksandr Rubkanın yerinə meydana daxil olan Elxan Əhmədovun qoruduğu qapıya yol tapdı. Lakin ikinci hissə ərzində qonaqlar məğlubiyyətdən yaxa qurtara bilmədilər. Qəbələ üzərində 2-1 hesablı qələbə qazanan Səbail bürünc medalın taleyini demək olar ki, həll etdi.
26-cı turun daha bir oyunu 50-ci arenada Sabah və Keşlə klublar arasında keçirildi. Qarşılaşmada əsas hadisələr ikinci hissə ərzində cərəyan etdi. Maçın 58-ci dəqiqəsində hakim Keşləni penalti ilə cəzalandırdı. Nöqtəyə yaxınlaşan Marko Deviç qapıcı Davud Kərimi ilə dueldən qalib ayrıldı. 1-0. Turun ən müəmmalı qərarı isə əlavə olunmuş 4-cü dəqiqədə verildi. Sabahın qapısı qarşısında yaranmış qarşılıq zamanı xətt üzərində dayanan Kərim Diniyev Jonathan Aytenin zərbəsini dəf etdi. Ancaq baş hakim İnqilab Məmmədov kifayət qədər mübahisəli bir epizodda mərkəzi göstərərək qolu qeydə aldı. Sabah Keşlə oyunu 1-1 hesabı ilə yekunlaşdı. 26-dan sonra Qarabağ 60 xalla vahid liderdir. Neftçi 55 xalla ikinci sırada yer alır. 41 xala malik olan Səbail 3-cü pillədə qərarlaşıb. Qəbələ isə 36 xalla 4-cü yerdədir. Bəli, öncədən də anons etdiyimiz kimi verilişimizin ikinci hissəsində futboldan, ölkə futbolundan danışacağı. Bildiyiniz kimi ötən həftə sonu Premyer Liqamızda növbəti turun, daha dəqiq desək 26-cı turun oyunları keçirildi və artıq 2 tur qaldı Premyer Liqanın başlatmasına və hal-hazırda Qarabağ bir qədər irəli çıxıb və çempionluq şanslarını bir qədər də artırıb Neftçinin Sumqayıta sürpriz şəkildə məğlubiyyətindən sonra. Buna baxmayaraq riyazi cəhətdən Neftçinin hələ ki çempion olmaq şansları qalır. Vaxt uzatmadan istərdim qonaqlarımızı təqdim edeyim. Araz Əhmədov, Sport FM saytının baş redaktoru, salamlayırıq, səni xoş gəlmişsiniz. Və Rekorda saytının baş redaktoru Kənan Məsəliyev bugün bizimlə birgəlik. Kənan, sizə salamlayırıq, xoş gəlmişsiniz. Çempionatın ötən turu nə ilə yadda qaldı? Araz, elə başlayaq səndən. Elə biz də başlayaq Neftçinin məğlubiyyətindən. Neftçinin məğlubiyyətindən başlayaq. Bundan əvvəlki turlar deyirdik ki, Neftçi stres içərisindədir. Komandanın baş məşqçisinin düşdüyü stres komandanın üzvlərinə də sirayət eləyir və bu tur artıq hər şey görsəndi. Sumqayıt və Sumqayıt daim Neftçiyə qarşı güclü oyun. Əsas məşq şamilini qabardı. Qurban-Qurbanovun soyuqqanlılığı və Bordinin emosionallığı. Emosionallığı komandaya sirayət elədi və Bordinin yenə də həmişə olduğu kimi əvəz etmələrdə səhvə yol verməsi, oyuna vaxtında müdaxilə edə bilməməsi, B planının olmaması, daha nələr. Ümumiyyətlə əvəz etmələri əksinə komandanın ziyanına işlədi, nəinki xeyrinə. Mən də elə düşünürəm. Yəni, və bütün bunlar təbii ki, Neftçinin məğlubiyyətinə səbəb oldu. Yəni, bir daha görünür ki, bəli, komanda olaraq Neftçi ola bilsin ki, çempionluğa köklənib, amma Bordin çempionluğa hələ hazır deyil. Qurban-Qurbanov ondan, mən yenə təkrar edirəm, bu cəbhədə bir baş üstündür. Qurban-Qurbanov daha təmkinlidir, daha düşüncəsi daha rahatdır, sərbəstdir və o hiss edir ki, Qarabağ bu heyətlə çempion ola biləcək və görüşlərdə də çox rahat şəkildə komandasını kökləyə bilir, amma Neftçidə möhkəm ciddi stres var. Hətta komandanın üzvləri görürsünüz ki, Sumqayıtla görüşdə hər an, hər epizoda etiraz eləyirlər, qışqırırlar. Yəni, mən ötən turda bunu bildirmişdim. Sabahla görüşdə Bordin kənarda Novruz Məmmədov vərəqə alır. Bordin onun üzərinə hücum çəkir. Ondan qabaq deyək ki, Avtandil Hacıyevlə söz duelinə çıxır. Hər görüşdə hiss olunur ki, Bordin artıq stres içərisindədir. Adamın qarşısına konkret məqsəd qoyulub, bildirilib ki, sən çempion olmalısan. İkinci yer Neftçi üçün uğursuzluqdur. Komanda 2013-dən bəri heç bir yer tuta bilmir. Belə deyək, çünki çempionluq Neftçi üçün ən önəmlidir. Və belə olan təqdirdə də təbii ki, Bordinin də üst səviyyədə bir məşqçi olmadığını, yəni etiraf eləmək lazımdır. Bordin bir top məşqçi deyil və bunlar da təbii ki, görünür. Mən Ayxan Abbasovu təbrik eləyirəm. Mükəmməl oynadılar. Yəni, və Əmr Ağayevin istəyirəm adını çəkim. Çox bəyəndim. Əhsən ona. Canan, sənin yadında nə ilə yadda qaldı bu tur? Əslində Araz hər şey dedi. Yəni, deməyə bir şey qalmadan əlavələyəm ola bilər ki, daha doğrusu razılaşa bilərəm. Əslində məşqçilərlə bağlı emosional deyəndə, yəni o emosionallıq işin xeyrinədirsə, yəni nəticəyə kömək eləyirsə və səni uğura daşıyırsa, bu emosionallıq olmalıdır, bu normal bir şeydir. Amma emosionallıqda qədər ortaya bir iş qoyulmalıdır. Yəni, məsəl üçün, kobud müqayisə eləyə bilərik bəlkə də. Məsələn, emosionalları Mourinho eləyə bilər. Çünki adamın nəticəsi var. Yəni, bir yerə qədər komandanı gətirir, nəticəsi var, uğurdu, special one və s. və əlaxır. O artıq müəyyən və onun yaratdığı komanda, qoyduğu sistem və əlinin altındakı oyunçular mı deyək, bir heyət, bir kollektiv elə bir səviyyədədir ki, artıq onlara kömək eləməyə ehtiyac yoxdur futbol baxımından meydançada. Sən ancaq onları müəyyən bir emosionallıqla, müəyyən bir mənəvi, belə deyək də, yüngülvarı təzyiqlə qələbəyə doğru apara bilərsən.
qələbəyə kökləyə bilərsən və s. və bunlar ola bilər. Amma komanda nəticə qazanmırsa, o emosionallıq qarşı da gələ bilər. Yəni əks effekt də verə bilər. Bəzi oyunlarda bunun xeyri də oldu, belə deyək də, mənfi tərəfi də oldu, amma hazırki dövrdə yəni səhvə yol vermək şansı yox idi Bordinin. Və Bordin bu səhvləri bir yox, bir neçə dəfə elədi. İstər taktiki baxımdan gedişlərdir, əvəz etmələrdir, meydandan kənardakı davranışlardır, istər məşqçi kimi, istərsə də media ilə münasibətdə, düzdür, azarkeşlərin sevimlisində çevrilmişdi, bir ara hətta tribunaya çıxdı, yəni belə onlarla bir yerdə dəstək verdi falan. Bunlar yaxşı şeydir, amma yəni bunlar belə deyək də bonusdur. Əvvəl işin belə deyək, təməlin görüb, nəticəni verib, ondan sonraki o mərhələlər keçməyə lazımdır. Yəni Bordin özdə düzdür, sabit məşqçi kimi görünə bilər kənardan. Amma bu biraz da tərslikdir. Yəni sən görə ki, məsələn, ən daha məşhur olan 5-li müdafiəyə keçmə falan. Yəni bir dəfə elədin alınmadı, ikinci dəfə elədin alınmadı, ola bilər ki, alınmadı, həm də onu deyə bilərik ki, o halda deyə bilərik ki, alınmadı, dəyişdin, eybi yox, nəticəni qazandın, amma alınmadı da, eybi yoxdur. Amma bu adam əvəz etməni eləyir, komanda xal itirir. Yenə əvəz etməni eləyir, yenə komanda xal itirir və səhvindən də nəticə çıxartmır. Və daha bir səhvindən nəticə çıxartma məsələsi, məhz Ayxan Abbasov məsələsindədir. O Neftçini ölkə kubokundan uzaqlaşdıran komanda Sumqayıtdır. Və həmən komandanın da baş məşqçisi Ayxan Abbasov. Mən çox yaxşı yadımdadır ki, 14-cü tur idi deyəsən, dekabrın 9-unda oynadılar. Oyun 0-0 qutardı. Ondan sonra 2 dənə kubok oyunu oldu. Və həmən Ayxan Abbasov gəldi, Baksel Arenada Neftçi 2-0, həmən Bordinin komandasında 2-0 vurub qayıtdı getdi və cavabı oyununda da baxmayaraq ki, Neftçinin şansları vardı, daha təmkinli oynadı, daha ağıllı oynatdı komandasını və sona qədər dayanıb komandanı rəqibini mübarizədən kənarlaşdırdı. Hətta bu siqnal belə Bordinə belə deyək də bir tərslikdən, bir kənara çəkilməyə bir siqnal olmadı. Yox, mən beləyəm, mən nəticə qazanacam falan, buyur. Nə nəticə var, sənin emosionallığın da özünə qaldı. Bəyənməməzliyin, media ilə razılaşmamağın, az qala hər mətbuat konferansında media ilə dalaşmağın, aqressiyanın özünə qaldı. Yəni, buyursun, cavab versin ictimaiyyət qarşısında. Artıq 2 tur qalıb və Neftçi növbəti turda Qəbələ ilə qarşılaşacaq səfərdə və Neftçinin üçün çətin səfər qarşılaşması sayılır. Necə düşünürsünüz? Qarabağ Səbail ilə oyunda, Neftçinin Qəbələ ilə oyunda düşünək ki, Neftçi Qəbələni məğlub edir. Qarabağın Səbail ilə oyunda xal itirmə şansı varmı? Şansı təbii ki var. Yəni biz artıq, üzr istəyirəm Kənan, biz artıq uzun müddətdir ki, bu xəyalla yaşayırıq. Nəinki futbol ictimaiyyəti ilə azarkeşlər də məhz çempionluğun taleyi son turda həll olunsun bir arzusu ilə yaşayan insanlar var. Yəni neytral azarkeşlər var, hansı ki, sadəcə istəyirlər ki, son turda 10.000 azarkeş gəlsin və Neftçi Qarabağ maçını izləsin. Düzü mən də istəyirəm, çünki bir jurnalist olaraq, yəni çempionat o qədər maraqsız keçir ki, artıq biz gözləyirik ki, bir dənə son tur olsaydı, heç olmasa ondan bir şeylər yazardıq. Əvvəllər böyük oyun var idi, heç olmasa hər dövrənin bir, belə deyək də, bir bəzəyi olurdu. Biz onun ətrafında yazırdıq, həm oxuculara maraqlıdır, həm işimizdən zövq alırdı. Amma indiki çempionat elə vəziyyətdədir ki, əlimizdə bir dənə Neftçi Qarabağ oyunu var. O da son turdadır. Həqiqətən də böyük həyəcana səbəb ola bilər, amma son turda, son döyüşə qalmaq üçün ora qədər gəlib çıxmaq lazımdır. Yəni, çempionluğa namizəd səviyyəsində gəlib çatıb, orada döyüşməyə, o haqqı qazanmaq lazımdır. Belə deyək də, Olimpiya playoff sistemindən getirəndə finala çıxmaq lazımdır. O final görüşüdür. Amma sən yarım 4-də 1-də məğlub olursansa, yarım finalda məğlub olursansa, sənin finala çıxma haqqın yoxdur. Qəbələnin Neftçini udmaq şansı da böyükdür. Neftçi də Qəbələni uda bilər. Yəni, burada əslində Qəbələni təbii ki, güclü komanda kimi qəbul edirik. Yəni, 4-cü yerdə olmağına baxmayaraq, yəni. Amma yenə də istənilən rəqibə badalaq vara biləcək səviyyədədir. Amma yenə də Neftçinin ən azından özünü toparlayıb həmən oyunu udmaq şansı var. Eləcə də Səbailin, çünki Səbail bu mövsüm Avtandil Hacıyevin rəhbərliyi altında həqiqətən özünü çox yaxşı tərəfdən göstərə bildi və Qarabağla başa-baş oynaya bilər. Amma düzü, yəni hər şey ola bilər, amma məncə yenə də o Qurban Qurbanovun soyuqqanlığı, sakit o tərzi öz nəticəsini verəcək deyə düşünürəm. Sən necə düşünürsən? Mən düşünürəm ki, Neftçi Qəbələ ilə görüşdə də xal itirəcək.
Xal itirəcək. Bəli, Qəbələ Neftçi ilə həmişə görüşlərdə çox düzgün taktika ilə, güclü motivasiya ilə çıxır və bu görüşdə də hiss eləyirəm ki, Neftçi ilə xal itirəcək. Çünki artıq komandanın üzərində çox güclü təzyiq də var. Komandanın futbolçuları bunu hiss eləyir, bilirlər, onlar da soru tura saxlamaq istəyirlər. Təbii ki, meydana çıxıb oynayan Bordin deyil, futbolçulardır və Qəbələ də hər şeyi gözəl dərk eləyir, Sənan Qurbanov da bilir və Qəbələnin qabaqda kubok matçı da var və bunları da nəzərə alaraq Qəbələ həm də Səbailin Qarabağla görüşdə məğlub olmaq ehtimalını da nəzərə alacaqlar. Mən düşünürəm ki, Neftçi Qəbələ ilə görüşdə xal itirəcək, Qarabağ Səbaili məğlub edəcək bir mənalı şəkildə. Yəni mən burada başqa variant görmürəm. Ümumiyyətlə fikirləşirəm ki, bu gün Azərbaycan Premyer Liqasında mənim şəxsi fikrimdir, Qarabağ bütün komandalardan bir baş üstündür. Neftçiyə bu gün badalaq vura bilən komandaları var. Bu Sumqayıtdır, bu Qəbələdir, bu elə Səbailinin özüdür hətta. Ancaq Qarabağ həmin görüşlərdə çox asanlıqla qələbə qazanıb. Asanlıqla olmasa belə qələbə qazanıb. Yəni Qarabağ bir baş üstündür. Bu onların təbii ki, uzun illərdir bir yerdə oynamasından irəli gəlir. Qurban Qurbanovun 11 ildir bu komandada baş məşqçi olmasından irəli gəlir və təbii ki, heyətin genişliyi. Heyət çox genişdir. Adam rotasiya eləyə bilir və lazım olan anda lazımı futbolçunu da meydana buraxır. Qurban Qurbanov əvzətmələri də düzgün eləyir Bordindən fərqli olaraq və bayaq Kənan gözəl bir qeyd elədi. Deyir, bəzən emosionallıq Bordinə vacib xallar qazandırdı, amma bəzən əks təsir elədi, mənfi təsir elədi. Amma Qurban Qurbanov emosionallığı olmayan bir məşqçidir. Adam konkret oyuna köklənir. Psixoloji olaraq komandasını kökləyə bilir və bütün görüşlərdə çox rahat şəkildə motivasiyalı və çempionluğa layiq oyunla düşünürəm ki, qələbə qazanır. Mən belə düşünürəm, Qarabağın bu ilə çempion olacağını mən mövsümün əvvəlinə də demişdim. Bəli, Neftçi çox böyük adlı sanlı transfer eləmişdi, çox böyük pullar xərcləmişdi, amma Qarabağın hegemonluğu hələ davam eləyəcək. Düşünürəm ki, əgər Neftçi bu mövsüm çempion olmasa, kimlərsə haqq hesab vermək olacaq, ondan sonra da Qarabağ yenə çempionluq əsas namizəd olacaq. Mən o fikri, bir dənə fikri davam elətdirim. Bəli, Qarabağ hələ də bu çempionatın aşkar favoriti deyə bilərik. Amma yəni Qarabağın hazırki heyəti, yəni o fikirlə razı olmaya bilərəm ki, bu hazırki heyəti gələn ildə çempionluğu oynamağa bəs eləməyə bilər. Yəni Qarabağ da dəyişməlidir. Çünki Qarabağda yaşı keçmiş belə deyək futbolçular var, neçə ildir, yəni artırmayan. Təbii ki, elə futbolçular var ki, bəli, onlar bir ötürməyə mi, bir zərbəyə mi oyunun taleyini həll edə bilərlər. Amma bu bir oyun, iki oyun olmamalı. Yəni, və biz bilirik ki, Qurban Qurbanov hər hansı bir addım atında belə deyək, bir görüşdü, iki görüşdü, bir hansı qısa məsafəli nəticə üçün addım atmır. Bir futbolçu transfer olanda ona uzun müddətli belə deyək, güvənilir və ondan bir çempionat boyu, iki çempionat boyu, Avrokuboklar boyu nəticə tələb olunur. Ona görə də hazırki heyətdə bir çox futbolçular var ki, onlar artıq yəni, biz bildiyimiz, qəbul edildiyimiz Qarabağ səviyyəsində deyirlər. Heyət dəyişməlidir, güclənməlidir və güclənsə, davam eləsə təbii ki, bundan sonra da yəni bir tərəfdən də çox heyif ki, yəni düzdür, yanlış anlaşıla bilər, amma yəni Qarabağ qarşıdakı 2-3 ildə də çempion ola bilər. Təbii ki, biz Qarabağa qarşı deyilik də, amma yəni bir azarkeş olaraq, bir jurnalist olaraq istəyirik ki, olmasa rəqabət olsun. Və ona ən əsas rəqib ola biləcək komanda Neftçidir. O da uzun müddətli perspektivdə hələ ki bir müsbət fikir söyləmək olmur o barədə. Və fikrimcə Neftçi və Qarabağ haqqında bu qədər bəhs edər, növbəti turların gedişatını gözləyək. Daha bir oyun sabah keçilən maçı idi, hansı ki ilk baxışdan afiş olaraq elə də maraqlı görünmürdü, lakin sonradan hakimlərin əməyi nəticəsində mi deyim, bu oyun kifayət qədər müzakirələrə səbəb oldu. Əslində oyunun son məqamında düzdür, Peşəkar Futbol Liqasının protokolunda 94-cü dəqiqə göstərilib, amma Sabah Futbol Klubunun iddiasına görə 90+6-cı dəqiqədə, yəni maçı 4 dəqiqə əlavə olmuşdu, lakin 6-cı dəqiqədə Keşlə klubu qol vurdu. Bilmirəm, qol vurdu demək anlayışı nə qədər düzgündür bu epizoda. Hər halda epizodu biz müxtəlif rakurslardan sizə təqdim edəcək. Jonathan Ayten zərbəsindən sonra top Kərim Diniyevin sinəsinə toxunsa da Pəlvin Talıbov, Laisman israrla meydanın mərkəzini göstərdi və İnqilab Məmmədov da onun qərarı ilə razılaşdı.
həmin epizodu indi izləyəcək bir çox rakurslardan, hətta kameranın qapının arxasından da kamera görüntüləri var və həmin anda açıq-aydın görünür ki, burada heç bir qoldan söhbət gedə bilməz və burada mən bir məqama da toxunmaq istəyərdim. Özüm də bu oyunu izləyənlər arasındaydım. Bu epizodda fikir verirsinizsə, Keşlənin həmin epizoddan sonra belə Keşlənin heç bir futbolçusu inadla qol tələb etmirdi hakimdən. Yəni ən azından biz bilirik ki, ani bir refleks var. Yəni qol olanda istər-istəməz əlini də qaldırmalı ki, bəli, burada qol istəyi yox idi. Ümumiyyətlə, futbolçular da qol tələb etmirdilər, lakin məhz Linesmanın qərarından sonra Keşlənin futbolçuları bu qolu çox maraqlı ki, nəyə əsasən bu penaltini verir? Qolu verir. Burada Kənan çox maraqlı bir məqam var. Siz qol vurulan anda, belə deyək, qol sayılıb. İnqilab Məmmədovun rakursuna baxın, xahiş eləyirəm. Oradan İnqilab Məmmədovun o qolu, hətta Laismanı ona işarə etsə belə vermək haqqı yoxdur. Adam qolun olduğunu görmür. Baxın, faktik olaraq. Baxın, zərbə gəlir. İnqilab Məmmədov, xahiş eləyirəm, baxın. İnqilab Məmmədov o xətti görənməz axı. Mümkün deyil. Yəni, o xətti görməsi mümkün deyil. Adam Pərvin bəyin işarəsi ilə... Bu epizoda baxın, xətti. Top qapı xəttini tam keçməlidir. Burada goal line deyə bir, əgər deyək ki, hal-hazırda texnologiya olsaydı, bu mümkün deyildi. Burada qolun olmadığı görünür. Yəni, bu mümkün deyil. Onun rakursundan onu görmək mümkün deyil. Ola bilər ki, hər kəs desin ki, Laisman ona işarə edib. Xeyr, son qərarı baş hakim verir. İnqilab Məmmədov verir. Laisman ona hətta qulaqcıqla belə bildirsə ki, qol idi. İnqilab Məmmədov tərəddüd edir. Baxın, adam 3 saniyə gözləyir, daha sonra mərkəzi göstərir. Niyə? Bu nə deməkdir? Çox maraqlıdır. Üçü birində hakim. Goal line, VAR sistemi və öz qərarını verən, yəni bəlkə də 3 saniyədə artıq VAR-a da baxıb, goal line sisteminə də baxıb. Ümumiyyətlə, oyun 4 dəqiqə əlavə olunmuşdu, amma 6 dəqiqə idi ki, artıq o da dəhşətli bir məqam idi. Və ümumiyyətlə, bu hakim səhvləri haqqında tam səmimi deyim, heç də xoşxal deyil hər dəfə verilişdə hakim səhvlərindən danışmaq, bu səhvləri qabartmaq, ümumiyyətlə, bu haqda müzakirələr aparmaq, hətta Sabah Futbol Klubu rəsmi Facebook səhifəsində və Instagram səhifəsində də belə bir müsabiqə elan edib, qalibə 960 Azərbaycan məbləğində mükafat da təklif olunub. Yəni, bu epizodda qol var idimi sualı qoyublar və şərhlərin də sayı hesabı yoxdur, 157, 160 şərh vardı və əksəriyyət oraya yazan insanların, mən deyərdim ki, 95%-i əminliklə qol olmadığını bildirir və hər kəsin də sözsüz ki, bəlli bir baxış bucağı var, hər bir istifadəçi bir cür əsaslandırır. Təəssüf ki, biz nə qədər verilişlərimizdə bu haqda danışsaq da və hətta Fritz Stucklik özü də bizim verilişimizdə qonaq olub, hakimliklə bağlı problemlər hələ də qalmaqdadır. Kənan, burada yenə deyirəm, əsas məqamlardan biri İnqilab Məmmədovun qərarı idi. Yəni, İnqilab Məmmədov bu qərarı verə də bilərdi, verməyə də bilərdi. Və ikinci məqam, Kərim Diniyevin qapı xəttində olan ayağı var. Kərim Diniyev balacaboy futbolçu deyil, bunu hamımız bilirik. Adam qapı xəttində dayanıb, ayağı qapı xəttinin üzərindədir və qapı xəttində Kərim Diniyevin ayağı dayanıbsa, aydın məsələdir ki, Kərim Diniyevin, bəli, yəni sinəsi idmançıdır bu adam futbolçudur. Bu adam profesional futbolçudur və onun top necə olub ki, Kərim Diniyevi hər halda bu plasmasdan deyil bu futbolçu, hər halda əzib keçməyib oraya, qapıya daxil olmayıb. Adam qapı xəttində olur, ayağı qapı xəttinin üzərindədir və zərbə ilə topu geri çıxarır. Necə ola bilər burada qol olsun? Bu belə. İkinci məsələ, İnqilab Məmmədov qərar verir və tərəddüd eləyir. Adam gözləyir, kənardan təzyiq, oradan qışqırıq. Lazım deyil. Yəni, belə qərarların heç kimin haqqını yemək lazım deyil. Bugün Sabah Futbol Klubu burada 90 üstə 6. dəqiqədə xal itirirsə, bu təbii ki, hakimlərin vicdanına yazılmalıdır. Mən belə düşünürəm. Hələ yaxşı ki, belə deyək, yaxşı ki, bu oyun, belə deyək, turnir cədvəli baxımından Sabaha o qədər zərər vurmur. Yəni ki, bu gələcəkdə Sabahın, biz burada Sabahdan danışırıq, başqa komanda da ola bilər, Səbail də ola bilər, başqaları da ola bilər. Sabahın haqqı, yaxud istənilən bir komandanın haqqı bu formada yeyilməməlidir. Bəli, hakim səhv edə bilər. Amma bu səhvin, belə də hər bir səhvin də bir məntiq olmalı. Amma hakim də səhv edə bilər, elə bu pərdə altında fikir verirsin, nə qədər səhvlər artıq sıralanır. Yəni, səhvin bir məntiqi olmalı. Sən üzbəyüzdən necə görə bilərsən ki, xətti keçdi yoxsa yox?
Yəni, nə qədər əmin ola bilərsən onu ki, sən otur, var sistemi tətbiq edirlər, hakimlər bəzən gedib oturub, bəzən 5-7 dəqiqə baxılaraq epizod tuta bilmirlər. Bu formada epizodlar çox olubdur. Yəni, sən 3 saniyədə necə qərar verdin? Və əlavə olunan vaxtdan gedir Kənan söhbəti. Çox maraqlıdır. 94-53 idi. Mən dedim, yəqin oyunu bitirəcək. 95 16 oyun davam edir. Yəni belə bu nə bir abırçılıqdır. 4 dəqiqə əlavə eləmisən, orada 2 dəqiqəlik nə olub həmin əlavə vaxtda? Bu 2 dəqiqə əlavəni orada nə eləmək lazımdır? Yəni belə mən əslində məsələnin kökündə nə dayanır? Bu gün Sabah klubu bu il Premyer Liqada çıxış eləyir, birinci dəfə çıxış eləyir və orada yeni insanlar var, hansı ki futbola sərmayə yatırırlar. Belə eləyərək bu insanları futboldan küstürmək lazım deyil. Onsuz da bizim futbolumuzun nə yöndə olduğunu biz çox yaxşı bilirik. Belə insanları əksinə futbola cəlb eləmək lazımdır ki, onlar gəlib bax belə Sabah kimi klublar yaratsınlar, Azərbaycanlı futbolçular da çıxış eləsin, rəqabətli komandalar olsun. Adamlar komandaya sərmayə qoyur, böyük işlər görürlər, istifadəsiz bir stadionu istifadə olunacaq hala gətirirlər və belə bir qərardan sonra təbii ki, komandanın rəhbərləri və digərləri təbii ki, belə olan təqdirdə onlar da küsürlər bu məqamlarda. Olmaz. Bir də eləyək ki, təkrarlanmayacaq. Yəni ki, Razimovkindən ki, yəni bir neçə dəfə belə bir şey təkrarlansa, kim olsa, yəni ki, klub rəhbəri kim olsa küsər. Yəni biz zaten 8 komanda qalıb. Yəni onların da bir-ikisi çıxıb getsə kimdən oynayacaq? Yəni kimə baxacaq o çempionatda? Necə olacaq bu işin arxası? Yəni belə səhvlərə yol vermək olmaz. Çünki bu səhvdir. Bir var ki, ola bilər bəzi epizodlarda 18-ci qayda deyirlər də deyəsən, yəni hakimlər, amma burada axı 18-ci qaydalıq bir şey yoxsa görmədiyin şeyə necə qərar verə bilərsən? Yəni absurd qərardır, yəni şərh ediləcək bir şey yoxdur burada. Şərh əslində hakimlər etməlidir, amma aydın məsələdir ki, heç bir açıqlama verilmir və çox maraqlıdır ki, hakimliklə bağlı baş məşqçilər də, yəni Rəşad Əhmədov da oyundan sonra artıq belə deyək, artıq onun da əsəbləri dözmədi və bildirdi ki, biz susuruq, hakimlik haqqında danışmırıq, amma bu qədər də olmaz. Yəni çaşbaş qalmışıq bu epizodda bizim necə qapımıza qol qeydə alına bilər. Yəni Rəşad müəllimi hər halda biz tanıyırıq, bilirik ki, kifayət qədər təmkinli bir futbol mütəxəssisi, ümumiyyətlə hakimlik haqqında heç vaxt danışmağı sevməyən bir mütəxəssisdir, lakin görünün vəziyyət nə həddə çatıb ki, artıq Rəşad müəllim də dilə gəlib. Bir məqam da var, onu da deyim bitirər. Yəni təbii ki, əgər hakim belə bir səhv eləyirsə, ağıllara başqa fikirlər gəlir ki, bunu kim belə eləyir, kimisə tərəfində. Belə olan halda da yersiz şəkildə Keşlə klubunun, belə deyək də, komandanın, klubun üzərinə yersiz bir belə deyək də kölgə düşür ki, yəni yəqin bəlkə bunların bir şey, belə baxanda Keşlərin də axı belə qolay düzdür ehtiyacı var, amma bir cami olaraq, klub olaraq onun belə bu formada köməyə ehtiyacı yoxdur axı. Yəni başqa ağla fikir gələ bilər ki, niyə belə elədi, yəqin bəsə bir şey var, bir pərdə arxası oyun var falan, amma niyə biz klubun üzərinə yəni olmayan bir fikirlər gətirək? Yəni düzgün hakimin qərarı çox vacibdir. Yəni xüsusilə də 90 o qaydalarda maksimum 4 dəqiqə, yəni bu əlavə oynanmalı deyil. 4 dəqiqədən də artıq oynatmısan və ən son anda da belə bir qərar verirsən, bunun nəticəsi pis olur axı, yəni bunu fikirləşmək lazımdır. Oyunun baş hakimindən fərqli olaraq bizim verilişin vaxtını uzatmaq imkanımız yoxdur və artıq verilişimizin sonuna gəldik. Təşəkkür edirəm maraqlı müzakirəyə görə. Biz isə Bol İdman verilişinin növbəti buraxışının sonuna gəldik. Yenidən görüşmək ümidi ilə sağ olun, sağlam qalın.